Yevlax rayonu ərazisində yaşayış məntəqələrinin təbii qazla 100% təmin edilməsi üçün bir neçə kənd qalıb. Yaxın zamanda rayonun daha iki yaşayış məntəqəsi mavi yanacaqla təmin olunacaq. Hazırda rayonun Rüstəmli və Qaraməmmədli kəndlərinə təbii qaz xətləri çəkilir. Tərtər Regional Qaz İstismar İdarəsindən bildirilir ki, kəndlərdə işlərin başa çatdırılması ilə rayonun ümumilikdə 95,8% mavi yanacaqla təmin olunacaq. Hər iki yaşayış məntəqəsində qaz xətlərinin çəkilişinin may ayında başa çatdırılması nəzərdə tutulur. Hal-hazırda paylayıcı və daşıyıcı qaz kəmərləri çəkilir və onunla paralel olaraq mənzil daxili qaz xətləri də çəkilir. Qazlaşma işləri ilə əlaqədar olaraq Müsləmli kəndində 200 abonent, Qaraməmmədli kəndində isə 490 abonent qazlaşma ilə təmin olunacaqdır. Uzun illərdir qış istilik ehtiyaclarını çətinliklə ödədiklərini bildirən sakinlər qazlaşdırma işi başa çatdırıldıqdan sonra rahatlıq tapacaqlarını deyirlər. Gəh çəpər söküb yandırırdıq, gəh meyvə ağacımızı qırıb yandırırdıq. Bundan başqa da Allah canınızı sağ eləsin, çəkənlərin də canı sağ olsun. Rayonun qazlaşmayan kəndləri sırasında Nəmərli, Dəlləklər, Köyük, Bəydilli və Meyvəli kəndləri yer alır. Bu kəndlərə təbii qazın verilməsi isə tədbirlər planına uyğun olaraq aparılacaq. Nərimin İbrahimova, Daşqın Abdullayev, Ram Nələskərli, Yevlax.